Salam əziz dostlar, hörmətli poeziya, şeir sevərlər, kanalımızın dəyərli izləyiciləri, abunəçiləri, əziz, hörmətli və çox dəyərli həmvətənlər, yurtdaşlar. Həkim, müəllim, yazar, şair İlqar Tağıoğlu-Tağıyevin YouTube-da İlqar Unsu kanalında xoş gördük sizləri. Əziz dostlar, bildiyiniz kimi hər dəfəki görüşümüzdə sizlərə yeni, maraqlı, xoşunuza gələcək, zövqünüzə oxşayacaq, dövrümüzə, zəmanəmizə uyğun, yeni, maraqlı, fəlsəfi məzmunlu şeirlər, qəzəllər, təmsillər, müdrik kəlamlar, hikmətli sözlər, deyimlər yazaraq təqdim etməyə çalışıram. Əgər təqdim etdiyim bu şeirlərin sizlərə faydası toxunursa, demək hələ ki, yazmağa, oxumağa və dinləməyə dəyər. Əziz dostlar, bəyəndiyiniz şeirləri like etməyi və YouTube-da İlqar Tağıyev İlqar Unuslu kanalına abunə olmağı da unutmayın. Sizlərə təşəkkür edir və minnətdarlığımı bildirirəm. Əziz dostlar, bu dəfə də sizlərə vətənpərvərlik mövzusunda yazdığım yeni bir şeiri təqdim etməyə çalışacağam. İnanıram ki, bu şeirdə bəyənəcəksiniz. Sizlərə təqdim etmək istədiyim şeir belə adlanır: Bir insanam mən. Şair deyir, arif olan hər mətləbi qanandır. Nadirüslər haqqı dini danandır. Əsl insan vətən üçün yanandır. Vətən üçün yaşayan bir insanam mən. Vermə keçən ömrü aparsın yelə, nə coşqun dənizə, nə daşan selə, əvvəl də, indi də, lapindən belə, vətən üçün yaşayan bir insanam mən. Meşəsi, dərəsi, bərəsi, bəndi, obası, yaylağı, şəhəri kəndi, hər daşı, qayası, doğma vətəndi, vətən üçün yaşayan bir insanam mən. Gəzsən qarış-qarış sən bu dünyanı, vətəndən gözəl yer tapmazsan hanı, vətənə bağlıdır şairin canı, vətən üçün yaşayan bir insanam mən. Sozalan ocağın közüyəm bugün, neçə nəğməkarın sözüyəm bugün, vətən aşiqinin özüyəm bugün, vətən üçün yaşayan bir insanam mən. Mən vətəni vəsf eyləyən şairəm, ədəbiyyatda ustadam, mahirəm, çox gözəldir bil vətənim zahirəm, vətən üçün yaşayan bir insanam mən. Ümidim, pənahım, qibləgahımdır, ürəyim, gərəyim, səzdəgahımdır, vətən, vətən dəyişməyən qərərgahımdır, vətən üçün yaşayan bir insanam mən. Unuslu İlqaram, əqlim, kamalım, xalqa xidmət etmək olub amalım, qeyrətdir, şərəfdir dövlətim, malım, vətən üçün yaşayan bir insanam mən. Qeyrətdir, şərəfdir dövlətim, malım, vətən üçün yaşayan bir insanam mən, vətən üçün yaşayan bir insanam mən. Dinlədiyiniz üçün çox sağ olun, təşəkkür edirəm, minnətdarım bildirəm, əziz dostlar, kanalımızın dəyərli izləyiciləri, abunəçiləri. Əziz dostlar, bəyəndiyiniz şeyləri like etməyi və YouTube-da İlqar Tağıyev İlqar Unuslu kanalına abunə olmağı da unutmayın. Gözəl günlər, xoş arzular, xoş istirahətlər diləyi ilə sağ-salama, xoşça qalın.